Amerika Birleşmiş Ştatları ordusunun İraq torpaqlarından çıxarılması ilə bağlı zaman-zaman fikirlər səsləndirilsə də, məsələ bu gün də aktual olaraq qalır. Dünyada ən çox hərbi bazaya sahib olan Vaşinqton hakimiyyətinin bu ölkənin ərazisində də təsir gücünün mövcudluğu məhz hərbi qüvvə və bazaları ilə xarakterizə edilir. Qərb mətbuatı Birləşmiş Ştatlarla İraqın tezliklə Amerika qoşunlarının bölgədən çıxarılması ilə bağlı danışıqlara başlayacağını yazır. Bildirilib ki, Amerika və İraq Yüksək Hərbi Komissiya çərçivəsində dialoqa başlamaq üçün razılaşmaya yaxındır. Bu görüşdə gələcək addımların müəyyənləşdirilməsi gözlənilir. Vaşinqton qoşunların çıxarılması cədvəlində İraqdakı mövcud vəziyyət, hökumət və təhlükəsizlik qüvvələrinin sabitlik dərəcəsinin nəzərə alınmasını istəyir. Öz növbəsində İraq rəhbərliyi hesab edir ki, qoşunların çıxarılması tarixləri heç bir vəziyyətdən asılı olmamalıdır. Məsələ burasındadır ki, qoşunların İraqdan çıxarılmasına dair proqnozlar rəsmi Bağdadın reaksiyasından sonra daha geniş vüsət alıb. İraqın baş naziri Məhəmməd Sudani Amerika Birləşmiş Ştatlarının rəhbərliyi etdiyi beynəlxalq koalisiya hərbçilərini ölkəsini tərk etməyə çağırıb. Siyasi analitiklər bildirirlər ki, bugün Birləşmiş Ştatlar ordusunun İraqda qalmasına heç bir bölgə dövləti isti münasibət bəstəmir. Bundan əlavə bölgədəki son olaylar hərbi birləşmələrə hücum faktorunu daha da qıcıqlandırdığından Birləşmiş Ştatların ordusunu əraziden çıxarması daha məqsədə uyğun görünür. Amma Amerikanın belə bir addımı atacağı hələlik sual altındadır. Birləşmiş Ştatlar dəfələrlə silahlı qüvvələrin İraqdan çıxarılması fikri ilə çıxış etsə də bu hal baş verməyib. Siyasi təhlilçilərin fikrincə buna səbəb isə ölkə üzrə qərarların bir mərkəzdən verilməməsidir. Son zamanlar Yaxın Şərqdə, xüsusilə İraq və Suriyada Birləşmiş Ştatların hərbi mövqeləri təhdid altındadır. Bölgə dövlətləri, xüsusilə İranın proksi qüvvələri tərəfindən bu təhdidlər formalaşdırılır. Eyni zamanda Birləşmiş Ştatların daxilində də müəyyən güclər bu təhdidlərin getdikcə daha da artmasına maraqlıdır. Çünki belə olacağı təqdirdə Biden reytinginə ciddi şəkildə zərbə dəyəcək. Bununla yanaşı Birləşmiş Ştatlar artıq YPG-PYD terror təşkilatlarının simasında və müəyyən qruplar formasında artıq öz proksi qüvvələrini formalaşdırıb. İranın həm Erbili, həm də Pakistanın Bəluç bölgəsini füzələrlə vurması bu bölgədə qalaraq istiqrarın sağlanmasında Amerikan ordusuna ihtiyaç vardır mesajı verməyə çalışdı. Buradan hərəkətlə anlaşılıyor ki, İranın Irakı və Pakistanı füzələrlə vurmasının arkasında Amerika Birleşik Devletleri'nin olduğu ortaya çıkmaktadır. Dolayısıyla Amerika bu coğrafyadan gitmemek için elinden gelen her şeyi yapacaktır. Hatta buna Irak ile İran'ı karşı karşıya getirme pahasına bile olsa bu coğrafyada varlığını sürdürme şiarına sahiptir. Məsələyə fərqli prizmadan yanaşaq, əgər Amerikanı hər hansısa bir səbəb bölgədən çıxmağa vadar edərsə, bəs bu halda onun regionda mövcudluğunun sonlanacağını demək mümkündürmü? Siyasi analitiklər bildirirlər ki, dünyanın aparıcı gücü statusunu itirmək istəməyən Vaşinqton hakimiyyəti belə bir səhvə yol verməyəcək. Hər halda bütövlükdə ABŞ-nin bölgədən çıxacağını demək doğru olmazdı, sadəlövlük olardı. Daha çox bu qüvvələrin hələlik Suriya yerləşdirilməsi, Suriyaya köçürülməsi ehtimalı var. Amma mümkündür ki, Suriyada da buna razılıqlar böyüyəcəkdir və yəqin ki, biz bilirik ki, istər Əsəd hökuməti olsun, istər qonşu dövlətlər, İran, Türkiyə və digərləri də Amerikanın yenə Suriyadakı mövcudluğunu onlar da təbii ki, normal qarşılamırlar. Yəni, elində sonunda yəqin ki, bütövlükdə bölgədən Birləşmiş Ştatların çıxması məsələsi qoyulur və gerçəkləşəcək. Hətta Trump hakimiyyətə gələrsə, ümumiyyətlə Birləşmiş Ştatların Orta Doğudan çıxacağını bəyan edir və bunun çox yanlış olduğunu deyir. Amerika Birləşmiş Ştatlarına məxsus hərbi birləşmələrin Suriyada möhkəmlənməsi məsələsinin hökm sürdüyü bir vaxtda onların ərazidən çıxarılması da aktual olaraq qalır. AXF məsələ ilə bağlı fikirlərə aydınlıq gətirib və qoşunların Suriyadan tamamən çıxarılacağı ilə bağlı yayılan xəbərlərin həqiqəti əks etdirmədiyini açıqlayıb. Hazırki mərhələdə Biden administrasiyasının bu barədə düşünmədiyi bildirilib.